Son günler Cənub bölgesine yağan leysan yağışlar Astara rayonunun dağlıq ərazilərinin bir çox yerlərində torpaq sürüşmələrinə gətirib çıxarıb. Dağlardan sürüşən torpaq qatı Pəlikeş ərazisinin Lomin kənd sakini Aynagül Nabatovaya məxsus evi qəzalı vəziyyətə salıb. 2 metrə yaxın torpaq qatı evin arxa hissəsinə və həyət yanı sahəsinə dolub. Günorta vaxtı idi, evdə oturmuşdum. Bir də gördüm, səs oldu, çıxdım, gördüm, bu gəlib. Nə qədər də daldan gəlir. Qışqırdım, buna zəng elə, ona zəng elə, sağ olsun qohumlar, qonşular çatdılar. Kənd səviyyədə zəng elədim. Gəldi, özləri də çəkdi. Analoji hadisə 4 il əvvəl də baş verib. Həmin vaxt evə dəyən ziyan aradan qaldırılıb. Evin arxa divarı təmir olunub. İndi yenidən təhlükəli vəziyyət yaranıb. Biz də gəldik, yəni köməklik göstərək ona. Yağış yağmışdı həmin bu gecə. Gördük ki, uçqun torpaq sürüşmə olub. Həmin gecə də burada qala bilmədi. Kənd ərazisindən keçən çay daşaraq piyada körpüsünü də uçurub. Çayın o biri tərəfində qalan ailələr üçün gediş-gəliş çətinləşib. Kənddə qəzalı vəziyyətə düşən evin təmiri də çayda suyun səviyyəsi enəndən sonra mümkün olacaq. Harada çayda su bolluğu çoxdur. Texnikaların çaydan keçməsinə heç bir şərait yoxdur. Texnikaları keçəndən sonra qısa bir vaxtda evin arxa tərəfini, həyətini təmizləyəcəyik və oradan uçan piyada körpünü də yerbəyer edəcəyik. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Cavid İsmayıl, Nuray Mustafa, ASTV xəbər.